dövlət dilini öyrənirik. Gamarjobat Jurpaso megobrebo, vagzelebt tkentvis kartulianis gaqvetilebs. Mogesalmebit me da Kalbatoni Leyla. Salam əziz dostlar, mən Vərusudan xanım sizləri salamlayırıq və Gürcü dili dərsinə davam edirik. Dğevandeli çöni gaqvetiliya zmna kartul metqelebashi. Bizim bugünkü dərsimiz Gürcü dilində feildir. Birinci rikşi qanvixilavt pirsda riçqs. İmitorom zmna pirsda riçqis qarışi ararsebobs. Birinci növbədə şəxs əvəzliyini və miqdarı deyəcək. Çünki feil bunsuz deyil. Axla qanvixilot piris romeloba. Gəlin indi isə feilin hansılığını açıqlayaq. Romeloba. Birveli piri, meore piri, mesame piri. Mev tamaşob, şen tamaşob, iz tamaşob. Romeloba. Hansılıq neçənci şəxs? Birveli piri, mev tamaşob. Birinci şəxs, mən oynayıram. Meore piri, şen tamaşob. İkinci şəxs, sən oynayırsan. Mesame piri, iz tamaşob. Üçüncü şəxs, o oynayır. Axla rogoroba qanvixilot. Subyektori da obyektori. İndi isə feilin necəliyini və vəziyyətini öyrənək. Subyektdir mi, yoxsa obyekt? Subyektori. Mev tamaşob burc. Me ak subyektiya. Mən top oynayıram. Burada mən subyektdir. Obyektori. Mev tamaşob burc. Burc obyektiya. Mən top oynayıram. Burada top obyektdir. Raudenoba. Miqdar. Ert piriyani, or piriyani, sam piriyani. Ert piriyani. Bir şəxsli. Or piriyani. İki şəxsli. Sam piriyani. Üç şəxsli. Əxla magalitəvi mövqanud. Qoravs is. O dığırlayır. Agorevs is mas. O onu ona dığırlayır. Ugorevs is mas mas. O onu onda dığırlayır. Əxla çavsat magalitət burti. Qoravs burti. Agorevs kaci burts. Ugorevs bavşi mamas burts. Dro, axlandeli, carsuli momavali. Axlandeli dro, mğeris cers. İndiki zaman oxuyur, yazır. Carsuli mğeroda cerda. Keçmiş zaman oxuyurdu, yazırdı. Momavali imğerevs dacers. Gələcək zaman oxuyacaq, yazacaq. Əxla riçxizmniz. Xolobiti də mralobiti. Xolobiti. Me vaqetəb. Şen aqetəb, iz aqetəbs. Me maqs, şen qaqs, mas aqs. Targnot. Xolobiti. Tək hal. Me vaqetəb. Mən edirəm. Şen aqetəb. Sən edirsən. İz aqetəbs. O edir. Me maqs. Mənim var. Şen qaq. Sənin var. Mas aqs. Onun var. Əxla mralo bitir içxi. Çün vaq etəbd. Tkün aq etəbd. İsini aq etəbən. Çün qvaqs. Tkün qaqt. Mat aqt. Targnot. Mralo bitir. Cəm hal. Çün vaq etəbd. Biz edirik. Tkün aq etəbd. Siz edirsiniz. İsini aq etəbən. Onlar edirlər. Çün qvaqs. Bizim var. Tkün qaqt. Sizin var. Mat aqt. Onların var. Əxla mralo bitir içxi. Magalitad, çün roca aris ertat rasat vaq etəb. Bambovdru mralo bitir içxiya. Çün saubrobt. Vertobit. Vxumrobt. Drosvat arebt. Keipobt. Modiv targnot. Çün saubrobt. Biz söhbət edirik. Çvən vertobit. Biz əylənirik. Çvən vxumrobt. Biz zarafat edirik. Çvən drosvat arəbt. Biz vaxt keçiririk. Çvən vkeypobt. Biz yeyib içirik. Modeyxla vauqlot, na. Mev stavlob, şen stavlob, iz stavlobs. Çvən stavlobt, tkvən stavlobt, isini stavloben. Targnot keres. Mev stavlob. Mən oxuyuram. Şen stavlob. Sən oxuyursan. İz stavlobs. O oxuyur. Çün stavlobt. Biz oxuyuruq. Tkün stavlobt. Siz oxuyursunuz. İsini stavlobe. Onlar oxuyurlar.
Ахла меорез нава углот. Ме вчам. Мен йеирам. Шен чам. Сен йеирсен. Ис чамс. О йеир. Чуен вчамт. Биз йеирик. Ткен чамт. Сиз йеирсиниз. Исини чамен. Онлар йеирлар. Давимахсорот, ром субъектури пирвели пирис нишани арис в. Месаме пирши с. Мравлобит рицвши в т. Меоре пирши т, месамеши н. Чамен. Ядда сахлайын ки, шахс эвезлиин биринчи үзүүндө в шакилчиси, үчүнчү шахста с, жам халынын биринчи шахсында в, ахырда эсе т. İkinci şəxsdə t, üçüncü şəxsdə isə n. Modi axla vizcavlot, maqs da qavs mnevis martebulat qamoqeneba kartul metqelebashi. Gəlin indi isə maqsam qavs feillərinin gürcü dilində düzgün deyiliş qaydasını öyrənək. Amisatvis modi movigonot sulyeri da usulo saqnebi. Bunun üçün canlı və cansız əşyaları fikirləşək. Sulyeriya, mebağe, çxeni, Bica, katami, ekimi. Targnut, sulieri. Canlı. Mebağe. Bağban. Çxeni. At. Bica. Əmin dayım. Katami. Toyuk. Ekimi. Həkim. Da vambut. Mem qavs mebağe. Mem qavs çxeni. Mem qavs bica. Mem qavs katami. Mem qavs ekimi. Və deyirik. Mənim var bağbanım. Mənim var atım, mənim var dayım, mənim var toyuğum, mənim var həkimim. Əxla usulu saqnəbi. Usulu saqnəbiyə vaşli, beuli, saxli, pankari, doki, saqəravi mankana. Usulu saqnəbiyə cansızlar, vaşli, alma, rveuli, dəftər, saxli, ev, pankari, karandaş, doki, bardak, Sakeravi manka. Tikiş maşını. Tu usulua vambot. Me maks vashli, me maks rveuli, me maks sakhli, me maks pankari, me maks doki, me maks sakeravi mankana. Ve cümlede böyle işledirik. Mənim almam var, mənim dəftərim var, mənim evim var, mənim karandaşım var, mənim bardağım var, mənim tikiş maşınım var. Çeruca sulyeri da usulo saqnebi visavlet. Maşin tkvit rom. Avtomobili da velosipedze vambobt mqavs. Binaydan isini modraubashiya. Biz nə vaxt canlı və cansız əşyaları öyrəndik, onda qeyd etdik ki, maşın və velosipeddə mqavs deyirlər, çünki bunlar hərəkət edəndilər. Əxla vauqlot maqs zmna. Xolobiti riçxi, axlandeli dro. Me maqs, şen qaqs, masaqs. Mravlobiti riçxi. Çvən qvaqs, tkvən qaqt, mat aqt. Targnot, axlandeli dro. İndiki zaman. Xolobiti riçxi. Təkal. Me maqs. Mənim var. Şən qaqs. Sənin var. Mas aqt. Onun var. Mravlobiti riçxi. Cəm halda. Çvən qvaqs. Bizim var. Tkvən qaqt. Sizin var. Mat aqt. Onların var. Çarsuli dro. Xolobiti riçxi. Mem konda. Şeng konda. Mas konda. Mravlobiti riçxi. Çven gv konda. Tkven kondat. Mat kondat. Targnot ekhla. Arsuli dro. Keçmiş zaman. Xolobiti riçxi. Təkal. Mem konda. Mənim var idi. Şeng konda. Sənin var idi. Mas konda. Onun var idi. Çvən qv konda. Bizim var idi. Tkvən qv kondat. Sizin var idi. Mat kondat. Onların var idi. Momavali dro. Xolobiti riçxi. Me mekneba. Şen gekneba. Mas ekneba. Mravlobiti riçxi. Çvən gvekneba. Tkvən geknebat. Mat eknebat. Targnot. Momavali dro. Gelecek zaman. Xolobiti riçxi. Tək hal. Me mekneba. Mənim olacaq. Şen gekneba. Sənin olacaq. Mas ekneba. Onun olacaq. Mravlobiti riçxi. Cəm hal.
Tkven gvekneba. Bizim olacak. Tkven geknebat. Sizin olacak. Mat eknebat. Onların olacak. Ahla vauglot mqavs zna. Ahlandeli dro mxolobiti riçqi. Me mqavs, shen gqavs, mas gqavs. Mravlobiti riçqi. Tkven gvqavs, tkven gqavt, mat gqavt. Ahla vtarglot. Ahlandeli dro. İndiki zaman. Mxolobiti riçqi. Tek halda. Me mqavs, shen gqavs, mas gqavs. Mənim var, sənin var, onun var. Tkven gqavs, tkven gqavt, mat gqavt. Bizim var, sizin var, onların var. Tsarsuli dro. Mxolobiti riçqi. Me mqavda, shen gqavda, mas gqavda. Tkven gqavda, tkven gqavdat, mat gqavdat. Vtargnot. Tsarsuli dro. Keçmiş zaman. Mxolobiti riçqi. Tək hal. Me mqavda. Mənim var idi. Shen gqavda. Sənin var idi. Mas gqavda. Onun var idi. Tkven gqavda. Bizim var idi. Tkven gqavdat. Sizin var idi. Mat gqavdat. Onların var idi. Momavali dro. Mxolobiti riçqi. Me meqoleba. Shen geqoleba. Mas eqoleba. Mravlobiti riçqi. Tkven gveqoleba. Tkven geqolebat. Mat eqolebat. Targnot. Momavali dro. Gelecek zaman. Mxolobiti riçqi. Tek hal. Me meqoleba. Mənim olacak. Shen geqoleba. Sənin olacak. Mas eqoleba. Onun olacak. Mravlobiti riçqi. Cəm hal. Tkven gveqoleba. Bizim olacak. Tkven geqolebat. Sizin olacak. Mat eqolebat. Onların olacak. Əxla diyaloqebi çavikitxot da vtargnot. İndi isə diyaloqları oxuyaq və tərcümə edək. Saxşi qata qavs. Evdə pişiyin var mı? Ki, me caliyan lamazi qatam qavs. Bəli, mənim gözəl pişiyim var. Me amkalakşi natsnobi ar mqavda. Mənim bu şəhərdə tanışım yox idi. Dğes uqe 4 amxanagi mqavs. Bugün isə artıq 4 dostum var. Momavalşi ki bevri megobari meqoleba. Gələcəkdə isə çoxlu dostum olacaq. Tkven sopelşi qargi saxli qvaqs. Bizim kəndə yaxşı evimiz var. Mşoblebi bebiya da papa ik ariyan. Valideynlərim, nənəm və babam oradadır. Me ik ori cmam qavs. Mənim orada iki qardaşım var. Şoblevin müşaobən. Valideynlərim işləyirlər. Bebiya da papa pensionerebi ariyan. Nənəmlə babam pensionerdilər. Me marneulşi kirit çxovrob. Mən marneulda kirə ilə yaşayıram. Müşaob mcğolad. Sürücü işləyirəm. Axla cavik itxot şəmdəgi diyalogəbi. Ахали пури гакт. Жер арамакс. Родис гекнебат, мекнеба 10 цутши. Таргнот эхла. Ахали пури гакт. Тазе чөрәйиниз бармы? Жер арамакс. Хәле йоктур. Родис гекнебат. Бас нә вакыт олачак? Мекнеба 10 цутши. 10 дакыкадан соң олачак. Дианас қавс манкана. Мас қавс ис. Turals qavs megobari. Turals mas qavs is. Megobari Lia. Mem qavs shvilebi, shen qavs shvilebi, mas qavs shvilebi. Tkven qavs shvilebi, tkven qavt shvilebi, mat qavt shvilebi. Modi targnot ekhla. Dianas qavs mankana. Diananın maşını var. Mas qavs is. Onun osu var. Turals qavs megobari Lia. Turalın dostu Lia var. Turals anu mas qavs is Lia. Onun dostu o var. Mem qavs shvilebi. Mənim uşaqlarım var. Shen qavs shvilebi. Sənin uşaqların var. Mas qavs shvilebi. Onun uşaqları var. Tkven qavs shvilebi. Bizim uşaqlarımız var.
Tüken kalt şvilebi. Sizin uşaklarınız var. Mat kalt şvilebi. Onların uşakları var. Deda kalt. Diyak me dedem kalt. Bebiya kalt. Ara bebiya arm kalt. Ramdeni da kalt. Mem kalt erti da. Rogori da kalt. Lamazi. Ramdeni zagli kalt şen zmas. Çem zmas kalt ori zagli. Targmet. Deda kalt. Anan var mı? Diyak me dedem kalt. Bəli, mənim anam var. Bebiya kalt. Nənən var mı? Ara bebiya arm kalt. Xeyr, mənim nənəm yoxdur. Ramdeni da kalt. Neçə bacın var? Mem kalt erti da. Mənim bir bacım var. Rogori da kalt. Sənin necə bacın var? Lamazi. Gözəl. Ramdeni cağli kalt şencimaz. Sənin qardaşının neçə iti var? Çemizmaz kalt ori cağli. Mənim qardaşımın iki iti var. Amit Revandeli Gagotili Dasrulebulia, Mumaval Şehvetram'de. Bununla da bugünkü dersimiz sona yetti. Xudahafiz, gələn görüşədək.